Hafta sonu gücləndirilmiş karantin rejimi zamanı sosial şəbəkələrdə bir çox video yayılıb. Bunlardan birisi də Yasamal rayonunda çəkilmiş video idi. Videoda vətəndaşlarla polis əməkdaşları arasında kiçik qarşı durma yaşandığı görünür. Bugün səhər saatlarında isə Daxili İşlər Nazirliyi sözü gedən ərazidə əməliyyat həyata keçirib. Əməliyyat zamanı 11 nəfər saxlanılıb. Saxlanılanlardan Babək Süleymanovun nənəsi bizə bunları danışdı. Dünənləri həyətdə hamı yığılışıb oturub. Mən nəvəm də orada olmaq şərti ilə hamı orada oturubdu. Sonra polis gəlib, deyib ki, dağılışın da oturmayın burada. Hamı durub çəkilmək istəyəndə, kimsə, bilmirəm kim, deyə bilmərəm adını, kimdir. Amma polisə hücum eləyəndə, mən nəvəm Babək, Səfərov Babək, atası Qarabağ əlli, o yeriyib ki, polisinə nə işiniz var? Polisə hücum eləməyin, polisi niyə vurasınız siz? Buraları aralaşdırmaq mənasında anlaşılmazlıq olub. Mən nəvəmi bugün səhər-səhər saat 7-dən parvular polis idarəsindən. Xahiş edirəm sizdən. Evdə heç kəs olmadı, atası olmadığına görə. Oğlum olmadığına görə. Anası tək qalır evdə. Mənim xətrimə, oğlumun xətrinə. Vətən yolunda canından keçən oğlumun xətrinə Babəkə kömək eləyəsən. Mehriban xanım Əliyevə, İlham Əliyev. Mən kömək eləyəsiniz, mən nəvəmə kömək eləyəsiniz, o azadlığa bıraxasınız. Bir günahsız tutub salıblar içəri. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyi öz rəsmi YouTube kanalında video açıqlama yayıb. Video açıqlamada bildirilir ki, polis əməkdaşları vətəndaşlara qarşı təmkinli davranıb. Dünən İyunun 7-sində sərtləşdirilmiş xüsusi karantin rejiminə nəzarət həyata keçirən polis əməkdaşları Yasamal rayonu ərazisindəki yaşayış binalarından birinin həyətində karantin rejimi qaydalarını pozan şəxsi saxlayarkən həmin binada yaşayan bir qrup sakin mənzillərinin eyvan və pəncərələrindən polis əməkdaşlarının üzərinə müxtəlif əşyalar ataraq onların ünvanına təhqir edici ifadələr səsləndirmişlər. Buna baxmayaraq polis əməkdaşları təmkin nümayiş etdirmiş və karantin rejimini pozan həmin şəxs barəsində inzibati tədbir görmüş. Aparılan araşdırmalarla asayiş keşikçilərinin üstünə müxtəlif əşyalar atan 11 nəfərində şəxsiyyəti müəyyən edilmiş və onlar saxlanılaraq müvafiq araşdırmalar aparılması üçün ərazi polis orqanına gətirilmişlər. Hazırda onların törətdikləri əmələ uyğun qiymət verilməsi üçün zəruri araşdırmalar davam etdirilir.